çıkmadın da kızıl çıksın. Kızıl mədən işləsin. Özün aç köpük kusumdan akşam atana. Balalarını sal çöllərə peyləyin. İndi torpaqlarımızı elimdən alıblar. Nə mal saxlaya bilirik, nə iş. Acımızdan düşmüşük düz deri. Şirkət buraya gəlib qədəmini qoyanda bizə elə vədlər verdilər. Yer əhmişən, kələn əhmişən. Hamısı gəlib gedir. Yollarımız düzələcək. Məktəb tikiləcək, polisə tikiləcək, bekarni tikiləcək. Dövlətdən kömək istəyirik dövlətimizdə, yəni hakimiyyətdən ücret istəyə bilmirik. Hakimiyyət cavab vermir. Sizə yaxşı iş yerləri, bazar kəndinizdə, bütün şəhərə dönəcək. Ancaq indi heç kəsinə gəlmək istəmir, gələnlərimizdə üçün zəhərləri havada. Torpağımızı zorakçılıqla əlimizdən aldılar. Bizi pis vəziyyətə qoydular. Balalarımız düşüb çöllərə, düzlərə bir parça çölə ürünlər. Hansı torpağınızı aldılar? Bax, bu şirkət işləyən özəl payı. Kim aldı və hansı şirkət aldı? Şirkət, bax, indi işləyən şirkət yoxdur. Qızıl çıxarılan. Qızıl mədəni işləyən. Şirkətimizi alıb əlimizdən. Bir ilə nə pul veriblər, nə para. Nə qədər verdilər? Qədəri, elə bir 72 sot mənim özümün haindir, cəmaatı demirəm, özümün düşən payım, piçənək olur. Hakimiyyətdən heç nə verilmir, yəni pulu, piçənəkdən verilən pay, bir dənə saqqız pulu, heç cənə, 1000 manat. 1000 manat 72 sot yerə 1000 manat. Bəs əvvəl orada nə qazanırdınız, işləyirdinizmi torpaqda, əkib becərdiniz? Allah işləyirdik nədir, 6 bala böyütmüşüm o torpaqına. Yəni, bizə başqa yerdə su çəkilməlidir. Çünki o suumuz zavodun ərazisindən keçirir, laboratoriya yetişiləcək orada da. O suyun adi bir çılanqda, kapro çılanqda deşildi. Yəni, zəhərimi tökülə bilər, amma çaylarımızdan istifadə eləmək qeyri-mümkündür. Niyə? Çünki çaya dərman tökülür, siyanit turşudur, malqara qırıldı sudan içəndən sonra. Ona görə, yəni, qorxuludur. Çaydan heç görə biz su götürə bilmirik. O suyumuzda ani kəsilsə, biz məhv olduq. Yəni, bu zona o sudan istifadə edirik. Ona görə biz dövlətdən kömək istəyirik dövlətimizdə, yəni hakimiyyətdən ücret istəyə bilmirik. Hakimiyyət cavab vermir. Mənim evimə hökumətdən bir Məmməd aylıq gəlmir, aylıq alınıram. Mən 3 inək saxlayırdım, 2 inək saxlayırdım. Həmən torpaqda, həmən piçənəkdə saxlayırdım. Ailəmi də ondan dolandırdım. Nə hökumətə ehtiyacım yox idi, nə heç kimə. İndi torpaqlarımızı əlimdən alıblar, nə mal saxlaya bilirik, nə heç. Acımızdan düşmüşük düz deri. Mənim suyum kəsilib 1 aydır. Geyib gəlməkdən görülmüşək. Büyüm qoşacaq. Can təpək dağın altında qalır, qırılıb şılaq, nöylüb, həl yanıb gedir, xiyar əhmişən, kələn əhmişən, hamısı yanıb gedir. Şəhərdə yaşayanlar gəlirdi ki, dağımız var, həmi sağlamayacaq, burada istirahət edəcək, sağlamlığımızı qoruyacaq. Ancaq indi heç kəsinə gəlmək istəmir, gələnlərimizdə üçün zəhərlənir havadan. Gecə saat 12-də eşiyə çıxmaq mümkündür. Zəhər ilə. Nə qox olur xalın? Ay, çadır, yumurta ilədir, valla ilədir.